Salam əziz şagirdlər, növbəti sınaq izahında xoş gəldik. Mən bu gün sizə Dekabr sınaq 32-nin izahını verəcəm. 1-ci testimizə baxsaq burda sifətin dərəcələri ilə danışır. Zənb ağlaçısı verdiyinə görə bizim yeganə variantımız Y variantı toğla. 2-ci tərəfdə də özü z artiklını verdiyinə görə tolas forması olacaq. İkinci testimizə baxırıq. Skate sözünə verib, sale ilə tək isim olduğuna görə artikl ilə axtaracam. Burada da artikl olan variantımız B variantı, the best sözümüzdür. Çünki be müqayisədə işlənməz. Amon qılan yerdə best üstünlükdə də csi yoxdur. Verse müqayisədədir. good a the z-nin səhv variantımızdır. 3-cü testə baxırıq. My school mates and I. Mənim sinif yoldaşlarım və mən. Birlikdə biz sayılırıq. Ona görə düzgün cavabımız E variantı, we formasını götürəcək. 4-cü testə baxırıq burda. Nöqtələrdən sonra in room sözünü verib deyənə biz isimle işlənən gəliş əvəzliklərini axtarmaliyik. Düzgün cavabımız B variantı hez olacaq. Çünki mine və hers müstəqil işlənir. Me obyektdədir. I şəxs əvəzliyi deyil, işlənməz isimlə. 5-ci testə baxırıq. Nöqtələrdən sonra everything törəməni versə, cansız olduğuna görə which və ya that zəta axtararıq. Düzgün cavabımız D variantı zət olacaq. Who insanla işlənir, whatdan əvvəl. İsim işlənməz. Who və whomla insanla işlənir deyəsəfdir. 6-cı testə baxırıq burada. Elə bir sual seçməliyik, söz seçməliyik ki, cavabında yes, bəli deyib ardınca bunu təsdiq etsin. Lazy deyib ardınca keyfəbəl bacaraqlı deyə bilmərik. Çalışqandır deyib ardınca çox bacarıqlıdır deyə bilərik. Diqqətlidir desək, saçdan sonra sifət üstəklə isim olmalı idi. Idle tənbəm, no deyəcəyəm deyə bilmərik. Düzgün cavabımız B variantıdır. Afaq deyir, çalışqan şagirddir. Elə deyilmi? Bəli, deyir. O həmçinin də çox bacarıqlıdır. 7-ci testə baxırıq. Passive voice mətnə uyğun olan düzgün cümlələri seçməliyik burda. Let keçmiş zamanda olduğuna görə biz was və üstəklə participle-u axtaracağıq. Bu cümləyə də baxsaq, not tamamlığımızdır. Gələcək cümlələrin əvvəlinə. Və cümləmiz keçmiş zamanda olduğuna görə, the not will-dən sonra bir işləmə səhvdir. B variantı, ze göl mübtəda mübtəda kimi olmaz. C-də əgər have verməyibsə, have götürə bilərik. D variant R indi ikidədir, deyə səhvdir. E variant the not will leave on the desk düzgün cavabımızdır. 8-ci hissəyə baxırıq. We will discuss the proposal verib, cümləmiz gələcək zamandadır. Məcəl növə çevirdikdə will be üsəqlə passive diktə axtaracaq. Bizim will be ilə bir C variantımız var, bir də D variantımız var. Tamamlığımız da ki proposal olduğuna görə biz də C variantı, C proposal sözünü götürəcəyik. Çünki mübtəda, mübtəda kimi işlənə bilməz. 9-cu testə baxırıq. Several months ago, keçmiş zamanda olduğuna görə, The Smith moved to another town. Biz də köməkçi fel kimi did-dən istifadə edəcəyik. Cümləmiz təsdiqlidə olduğuna görə, so və to götürsək, düzgün cavabımız 2, 3 variantımız B variantı olacaq. 10-cu testə baxırıq. There are four kinds of birds in the picture. Də şəkildə deyir, 4 növ quş var. The one is an eagle and another one is a crow. Yəni biri qartaldır, digəri isə digəri isə crow qarqadır. Nöqtələrdən sonra diqqətə verin. İsim verdiyinə görə, bu artıq müəyyən elədiyinə görə biz burada the a the boots in the picture a chickens. Biz artıq burada müəyyən elədiyinə görə the-dən istifadə edəcəyik. Yəni the aza forması olacaq. Aza-dan vəzi aza-dan sonra isim işlənməz. Ən azə-nin sonra s qəbul etməz. One aza deyirlər, bir əvəzliyimiz yoxdur. 11-ci testdə passive voice, məçul növlü olan düzgün cümlələri soruşur. Burda baxsaq, diqqət eləsək, biz 1-nı 2 cümləmiz eyni stili cümlədir. 2-ci testimiz sadəcə sonda sifət verdiyinə görə bu məhsul olmaz. 3-cü testimizə baxırıq burda. Yenə sonda sifət verdiyinə, CRS ciddi sifət verdiyinə görə sərtdir. 4 düzgün cavabımızdır. Cavabımız olacaq 1. 4 variantımız A variantı. 12-ci testə baxırıq. Yenə passive voice məsul növi soruşur. 1-ci testimizə ar sold düzgün variantımızdır. İkincisə sonunda willing sifət verib deyəndə səhvdir. Üçüncüyə baxırıq. R üstəgələ sifət verib deyə səhvdir. Dördüncüdə isə sual olduğuna görə ar əvvələ keçilib, lakin fel isfət iki verib düzgün variantımızdır. Düzgün cavabımız 1.4 variantımız A variantı olacaq. 11-ci testdə 13-cü testə baxıram, üzr istəyirəm. Yesdə də duran keçmiş sadə zamana zaman zərfidir. Biz də D variantı o reigned formasını götürəcəyik. Həm də əgər and bağlayıcısı verərsə, bir tərəfinə keçmiş sadə veribsə, digər tərəfdə keçmiş sadə olacaq. Çünki hərəkət ardıcıl baş verir. 14-cü testə baxırıq. If bağlayıcısına verdiyinə görə sadə zamana axtarsaq, B variantı indiki sadə və D variantı left keçmiş sadəni götürərik. Burda da baxırıq, digər tərəfdə will gələcək zaman verdiyinə görə biz də B variantı live indiki sadəni götürəcəyik. 15-ci testə baxırıq burda və bağlayıcısı olan hissəni yenə indiki sadə və keçmiş sadə götürdüyümüzə görə biz burada B variantı ya da D variantını götürə bilərik. Bu zaman birinci tərəfə baxırıq. Əgər will gələcək zaman veribsə, biz də burada indiki sadə götürərik. B variantı arrives olar. 16-cı testə baxırıq burada. Last lesson keçən dərs keçmiş sadə zamanda olduğuna görə B variantı got götürəcəyik. Çünki has got olabilməz var mənasında və yaxud da bitmiş zaman formasında gələcək zaman lastdan işlənməz, gets indiki sadə is getting indiki davamlı zamanda deyə səhvdir. 17-ci testə baxırıq. Yenə last month keçən ay verib, keçmiş sadə zamandadadır. Bizim də keçmiş zamanda yalnız C variantı və washed formasından verib. V washed keçmiş sadə zamanın məçul növlə formasıdır. 18-ci testə baxırıq burada. Made keçmiş zamanda verdiyinə görə və cümləmiz də təsdiqdə olduğuna görə A-dakı Aiza, B-dəki Naiza, C variant Aizəni atsaq, D ilə E qalacaq. Made də keçmiş sadə zamandadır və sualı did ilə düzələr. Biz əgər vozvərnü görmürəksə, cavabda da plus və götürə bilmərik. Düzgün cavabımız D variantı. 19-cu testə baxırıq. Had to modal felinin sualını biz həmişə did ilə düzəldirik. Had-in özünə düzəldə bilmərik. Və cümləmiz də təsdiqlədiyinə görə, b yedəki a izəni, d də didn't-unu, c də na izəni və e variant didn't-dan sonra istifadə etməz. Açsaq, a variantı so did we almış düzgün variantımızdır. 20-ci testdə bizdə which is wrong hansı səhvdir soruşur. Mən cəm isimlə işlənir. Ona görə bu səhvdir. B variant interested vəqolar A little house burada balaca ev mənasında olduğuna görə düzdür. Did a many times olar time dəfə mənasına sayılır. Beautiful class də düzgün variantımızdır. Bizə səf istədinə görə A-nı götürəcəyik. 21-ci testə baxırıq burada. Variantlardan görək ki, təyin edicilərdən danışır. Patience səbir sözümüz sayılə bilməyisimiz olduğuna görə 2, 3 variantımız düzgünümüzdür. Variantı. E variantı. FU cümlə ilə işlənər, FU da cümlə ilə işlənər, elə onun da o formatdığına görə səf variantımızdır. 22-ci testə baxırıq. Əgər cümləmiz əməl cümləsindədirsə, bu zaman biz ya yol seriv ya da yol servis götürəcəyik. Əgər müraciət olunan şəxs cəmdə olarsa, yol servis, təkdə olarsa yol self olar. Burada da people şagirdlər ya dediyinə görə müraciətdə C variantı yol servizi götürəcəyik. 23-cü testə baxırıq burada. Nil çayı, çayların, okeanların, dənizlərin qarşısında həmişə Z işlənir. Ona görə birinci Z artiklını götürəcəyik. İkinci tərəfində baxırıq. Input and role deyil, sifət üstəklə isim verdiyinə görə. Ən important role diyərək D de variantına baxırıq biz. Çünki ikincisi ən olan budur. Digər tərəfdə isə misirlilər üçün dediyinə görə biz də burada Z götürəcəyik. Çünki millət ifadə ollanda qarşısında Z artikl olunur və həm də sözün sonunda da bəzi millətlərdə S olur. 24-cü suala baxırıq. Düzgün artikl istəyir. Birinci tərəfdə table stol sözümüz tək və qeyri-müəyyən halda olduğu ona görə a table. İkinci tərəfdə in zero room deyəcək, otaqda stol var. The room is large, otaq böyükdür mənasında olacaq a variantımız. 25-ci testə baxırıq. "to be pity", yəni təəssüf mənasını ifadə edən sözdür. You didn't go to the concert, ikinciyə z götürəcəyik. Digər tərəfdə isə lastdan sonra əgər zaman anlayışı bildirən söz işlənərsə, article işlənməz. Çünki zaman zərflərinə qarşısında article olmaz. Düzgün cavabımız E və Z olan xəttli olan B variantı. 26-cı testə baxırıq. Countable sayla bilən isimləri soruşur. A variantı düzgünümüzdür. バス stop, assistant və dress. B variantı dust səhvdir. C variantı progress səhvdir. D variantı silk səhvdir. E variantı flow on sözmə sayla bilməyən ismimizdir. 27-ci testə baxırıq burda. Yol verib, names verib biz Hansı isimlərin e, nədir? Cəm isimlər e, götürməliyik, yiyəlik aldam. Step muz e, düzdür, brothers verir. Yəni üçək qardaşların adlarıdir. Burada cəmdə götürdüyümüzə görə yandakı isim də cəmdə olmalıdır. Çünki sənin üçək qardaşlarının adları nədir? soruşub, cavabına üç ad verdiyinə görə artıq çoxluğu ifadə edir. John, Alan and Tom. Ona görə də E düzgün cavabımızdır. Yiyəlik alıb cəmdə götürməliyik. 28-ci testə baxırıq, düzgün cümləni seçməliyik. Sam Williams cəmdədir, has təkdədir, səhvdir. Sam Williams cəmdədir, has have kept bir match ship verib, səhvdir çünki match cəmsinə işlənməz. D variantı Williams cəmdədir, have kept a few ship, düzgünümüzdür. D-də Sam Williams have kept mini shipə s artırıb, səhvdir. E-də də yenə have Williams-lan has verib, səhvdir. Həm də match ship-lə işlənməzdiyinə səhv variantımızdır. 29-cu testə baxırıq, düzgün sözü seçməliyik burdan. Çe istu sözümüz təkdə tə və salə ilə bilən isim olduğuna görə ziz və zətdən istifadə edəyərik, yəni c ilə d-ni atarıq. Digər tərəfində isə van verib, van da salə ilə bilən tək isim olduğuna görə yenə yəni tək axtarsaq bizim burada bir A variantımızdan gəlir, bir də E variantımız. Lakin biz demişik ki, o vaziyəyə olan cümlələrdə uzaqlıq olduğuna görə zətd götürülmür. Düzgün cavabımız A variantı. 30-cu testə baxırıq. Bu tərsməktublar sözümüz cəmdə olduğuna görə biz burada A variantını atarıq. Hər səhər deyir saat 8-də adət və vərdi şand olduğuna görə indiki sadə zamanda götürəcəyik və məhsulda götürəcəyik. Çünki məktublar daxil olunur deyirik, alınır deyirik. Ona görə düzgün cavabımız E variantı A dili vərdi olacaq. Və dili və indiki sadədədir. Ə, C variantı məlumdadır. C variantı keçmiş sadənin məçhulundadır. Will be delivery-ə gəldik zamanın məçhulunda dinə səf variantımızdır. Düzgün cavabımız E variantı oldu. Bu, dekabr sınaq 32-nin izahı idi. Növbədə növbəti dekabr sınaq 33-də görüşənədək. Sağ olun.